Son illər müasir təlim metodları uşaq bağçalarının əsas iş prinsipidir. Təlim tədrisin prioritet sahə kimi diqqət çəkməsi son illər aparılan uğurlu siyasətin bariz təcəssümüdür. Yeni Təhsil və Vətəndaş Cəmiyyəti Kodeksinə də məhz hazırki sağlam siyasət zəmin yaradır. Ölkəmizdə fəaliyyət göstərən nümunəvi uşaq bağçalarından biri də Təkamül Məktəbə qədər təhsil mərkəzidir. Yeni fəaliyyətə başlamasına baxmayaraq, mərkəzdə uşaqların təlim tərbiyəsinin düzgün təşkil istiqamətində davamlı işlər görülür. Həmçinin burada uşaqların sağlamlığının qorunması, onların fiziki, intellektual, psixoloji inkişafı üçün hər cür şərait yaradılıb. Təkamül Məktəbə qədər təhsil mərkəzi uşaqlarda özünə inam, dünya görüşü, sosial davranış vərdişlərinin yaradılması və inkişaf etdirilməsini təmin edir. Təkamül Körpələr Evi Uşaq Bağçası yeni yaranmağına baxmayaraq, yarandığı gündən fəaliyyətə başladığı ərazidə yüksək reytingi toplayıb. Yüksək reyting toplamağının əsas səbəblərindən budur ki, biz birinci fəaliyyətə başlayandan hər bir uşağa fərdi yanaşma, uşaqların sağlam qidalanma rejiminə xüsusi nəzarət, uşaqların cəmiyyətə, ətraf aləmə inteqrasiyasının, ətraf aləmlə bir uşaq dünyasında tanışlığı, bunlara əsas üstünlük verilir. Və bundan əlavə bizim Körpələr Evinin üstün cəhətlərindən biri də mən söyləyə bilərəm ki, ən əsas üstün cəhətlərimizdən biri şagird, hər bir uşağın gələcəyin məktəblisi, gələcəyin şagirdi formasında yetişdirmək və eyni zamanda uşağa öz uşaq dünyasında vətəndaşlığını formalaşdırmaqdır. Mərkəzdə yaş qrupları üzrə məntiq, riyazi inkişaf, şifahi nitq inkişafı, ingilis dili, rus dili, rəqs, musiqi və ətraf aləmlə tanışlıq məşğələləri keçirilir. Bizim xidmətlərimizə daxildir hər bir uşaqla, fərdi yanaşma ilə bərabər uşaqlara tədris zamanı, tədris proqramları zamanı ingilis dili və rus dillərinin qeyri dil sahələrinin öyrədilməsi, ana dili, məntiqi inkişaf, riyaziyyat və digər vacib olan fənlərin öyrədilməsi ki, bunlar yüksək səviyyədə öyrədilir və hər həftə açıq qapı elan edilir hər bir valideyn üçün. Açıq qapı nəticəsində hər bir valideyn öz evladının bir günlük bağçada nələr olur, hansı fəaliyyətlə məşğuldur, o fəaliyyəti ilə maraqlana bilir və o fəaliyyətini bir gün başdan ta sona qədər gün ərzində izləyə bilər. Və bundan da əlavə bizim onlayn izləmə sistemlərimiz də var, web kameralar vasitəsilə də hər bir valideyn evdə, işdə, mobil telefonları ilə, evdəki internetləri vasitələri. Yəni bu valideynin nəzarəti şagirdlərlə və uşaqlarla bərabər eyni zamanda müəllimlərin də və bağçanın da məsuliyyətini artırır. Ümumiyyətlə bağçamız fəaliyyətə başladığı ildən bunu qarşımıza məqsəd qoymuşuq eyni gündən ki, biz burada valideynlərlə birlikdə işləməliyik. Valideynlərlə birlikdə işləyərkən bizdə tədrisdə, uşaqlara yanaşma da, ümumiyyətlə hər bir şeyin daha yüksək keyfiyyətlisini əldə etməkdir əsas amalımız, əsas məqsədimiz. Bağçamız yerləşir Binəqədi rayonu, Binəqədi şosesi 3-də və bağçamızın geniş həyəti vardır, həyət meydançası vardır. Uşaqlarımız yayda gəzintilərlə, ekskursiyalarla bərabər və eyni zamanda hər gün bu ekskursiyanı öz bağçamızda da, bağçanın həyətində də yaşamaqdadırlar. Belə ki, yaşıllıq ağac, çar hovuz, çöldə bayır diskotekası uşaqlarımızın ixtiyarına verilir. Yay əyləncəli oyunları, bunların hər biri yay ərzində də bağçanın həyətində uşaqlar üçün təşkil olunur. Eyni zamanda ümumiyyətlə yay və qış ərzində bu oyunlar bağçamızın hər günlüyündə, hər həftəsində uşaqların əyləncəli həyatlarını daha səmərəli təşkili üçün təşkil olunur bağçamızda. Qeyd edək ki, Təkamül Məktəbə qədər təhsil mərkəzi uşaqların mərkəzə gəlməsi və evə qayıtması üçün servis xidməti də təşkil edib. Bu da körpələrin valideynsiz mərkəzə gedib gəlməsinə imkan yaradır. Bundan əlavə bizim qida faktorunun ən əsas önəmli fikir verdiyimiz faktorlardan biridir bağçamızda. Çünki hər bir uşağın, bizim uşaqlar bizim gələcəyimizdir və bu gələcəyimizin də sağlam böyüməsi üçün sağlam qidalanması əsas şərtdir. Belə ki, bizim bağçada heç bir mənbəyi, mənşəyi məlum olmayan qidalardan istifadə edilmir. Hər bir qida təbii, tam orqanik qidalardan istifadə edilir və günlük alış-veriş nəticəsində uşaqlar qidalanırlar. Yəni, günlük alınır hər bir qida. Bu da uşaqların günlük qidalanmasına sağlamlığının təmin edilməsi üçün əsas zəmanətdir. Və aldığımız hər bir qidanın, aldığı hər hansı bir mağazalardan, hər hansı bir alış-veriş mərkəzlərindən alırıqsa, onların sertifikatı bizim üçün
ən önəmlidir. İlk öncə sertifikatlar tələb olunur, alınır. Ondan sonra biz yəni fəaliyyətimizə, uşaqların qidalanma rejiminə, digər fəaliyyətlərimizə başlayırıq. Ümumiyyətlə, mən belə hesab edirəm ki, düşünürəm ki, bizim bağçamız uşaqlar üçün, yəni eyni zamanda tək bağça yox, həm də ikinci evləridir, əsas evləridir. Çünki uşaqlar əsas vaxtlarını burada keçirirlər. Və bununla da yanaşı uşaqlara tədrislə bərabər yəni həyati məntiqi oyunlar, intellektual oyunlar hər gün, yəni bu intellektual oyunlar nəticəsində onların tədrisi onlara öyrədilir, hər hansı bir fən öyrədilir. Və bundan əlavə, bu intellektual oyunlardan əlavə uşaqların şəhər gəzintiləri təşkil olunur. Muzeyləri, teatrları, kukla teatrları və digər şeylər də bu gəzintilər də bizim uşaqlar üçün verdiyimiz xidmətlərin içərisindədir. Və ən önəmlisi, bizim xidmətlərin içərisində eyni zamanda maşın servisimiz də vardır ki, bizim bağçanın servisi hər gün səhər saat 8-də uşaqları evlərindən təhvil alır valideyndən və axşam eyni zamanda saat 6-da hər bir uşağı fərdi qaydada valideynlərinə təhvil edir. Bu da o deməkdir ki, bizim hər bir uşağa yanaşmamız fərdidir. Bizi seçən hər bir valideynə, hər bir uşağa təşəkkür edirik və ümid edirik ki, bizim bağça ilə əməkdaşlıq edən hər bir uşaq və hər bir valideynin həyatında sözün əsl mənasında təkamül hissi oyadacaq və çox böyük bir iz qoyacaq. Çox təşəkkür edirik bizi seçdiyiniz üçün. Təkamül Məktəbə Qədər Təhsil Mərkəzində eyni zamanda əmək təlimi və idman sahələri üzrə təlimlər də təşkil olunur. Mərkəzdə uşaqların cəmiyyətə asan adaptasiya olması üçün hər cür şərait yaradılıb. Müəllimələrimiz hər qrupun bir qrup müəlliməsidir, dayə ilə və hər ixtisasın öz ixtisasına uyğun rus dili müəllim ixtisası ilə, ingilis dili ixtisası ilə, ondan sonra musiqi rəqs da hər ixtisasından özü edənir. Biz buradan qutarıb məktəbə gedən uşağa da sertifikat verilir, tam orta məktəbə hazırlıq. Sonda qeyd edək ki, Təkamül Məktəbə Qədər Təhsil Mərkəzində uşaqların vətənpərvərlik tərbiyəsinə də ciddi fikir verilir. Dövlət rəmzlərimiz və himnimiz öyrədilir. Bütün bunlar təbii ki, hələ kiçik yaşlardan uşaqların güclü vətənpərvərlik hissinə yiyələnməsinə, gələcəyin fəal vətəndaşı kimi böyüməsinə, vətənin, torpağın mübariz müdafiəçiləri kimi yetişməsinə müsbət təsir göstərir. Vəfa Alısoy, Nuranə Hüseynova, Vizyon TV.